Xəlifə Hüseynov oğlu Mirzə ilə qürur duyur. Çünki onun oğlu indi qəhrəmandır. Mirzə Hüseynov 2-ci Qarabağ müharibəsində şəhadət zirvəsinə yüksəlib. Göygöl rayonunun Çaykən kəndində yaşayan Mirzə əslən Kəlbəcərli idi. Bəlkə də bu səbəbdən döyüş meydanında tək amalı Kəlbəcərə yetişmək oldu. Arzusuna da çatdı. Mirzə ilə Kəlbəcər rayonunda şiddətli döyüşlərin içində yaralı silahdaşlarını xilas edir. Lakin özü düşmən mərmisindən ağır yaralanaraq son nəfəsində məramına, şəhadətinə yetişir. Şərəfli yoldur. Getdi bu yolu seçdi. 4 il idi qulluq eləyirdi. Bütün komandirləri, onu tanıyanlar, hamısı çox razılıq eləyirdi. Mənə deyirdi ki, ata, düzdür, Kəlbəcərdə doğulmuşam, amma bu Kəlbəcəri çox tərifləyirsən. Kəlbəcər belə gözəl yerdir. Ha vaxt görəcəyik onu görəm. Yalvarırdı ki, Allah, bir müharibə olsun, heç olmasa gedim görəm ölə. Elə bil ürəyinə dalmışdı adam. Sentyabrın 27-ci günü müharibə başlayanda buradan Murovdağ istiqaməti var, Qaragöl istiqaməti. Qaragöl yəni Kəlbəcər üzdədir. 2 dənə buradan postu alıb yarmışdılar ermənin şeyini də, bəndini yarıb keçmişdilər Kəlbəcər üzdə. Kəlbəcər üzdə də bir yekə rotasını qırmışdılar ermənin. Xeylə qeyriməni qırmışdılar. Salamat leytinat gəlmişdi oradan döyüşdən. Yaralanmışdı, gedib hospitalda yatıb gəldi, mənə dedi ki, elə bil bunların yerini bir o bilirmiş, qalan heç kim bilmirmiş. Dedi, əmi, sən oğlun çox cəsur bir oğlanıydı. 2 dənə yaralını gətirdi, qoydu maşına. Çıxartdı ermənin içindən, gətirdi, qoydu maşına. Gedim onu götürüb, bir 50 metr gələndə nə qədər güllə atıblar, vura bilməyiblər. Dərədən dərə, daşdan daşa, dağ uşağı idi. Murovu oyucunun içi kimi tanıyırdı. Minamiyotu salıblar yanına. O mənə yerini dedi şu an. Düz 3 ay də götürə bilmədik. Qaldı orada. İndi Mirzə hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Mirzə kimi qəhrəmanları ilə qürur duyur və xatirəsini ehtiramlanır. Çünki bu qəhrəmanlar indi ana dedikləri vətənin qoynunda uyuyur.